mən indi məlumatı sizə çatdıracağam. O Elnur Əliyev, Mikhail Cabbarovun xalası oğlu əslində nə yuvanın quşunu olubdur. Məlumatda bildirilir ki, Elnur Əliyev vaxtilə İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsində Mikhail Cabbarovun köməkçisi kimi fəaliyyəti göstəribdir. Yəni, hələ o vaxtda Mikhail Cabbarov Qoruğ İdarəsinin rəhbəri olanda özünə köməkçi gətirib öz xalası oğlunu. Sürütləyə-sürütləyə bundan sonra Mikhail Cabbarov təhsil naziri ikən Elnur Əliyev Nazirliyin İnformasiya Şöbəsinin müdiri vəzifəsinə gətirilibdir. O, eyni zamanda bir müddət Bakı Şəhəri üzrə təhsil idarəsinin müdür müavini və müdür əvəzi olubdur. Mediada həmən ərəfələrdə çoxlu məlumatlar paylaşılıb ki, təhsil idarəsinin müdür müavini məhz Bakıda çoxlu rüşvət əməllərində adı hallanır. Bu da İlham Əliyevin güya islahatçı kadrlarıdır. Bakı Dövlət Universitetində məzun olub Elnur Əliyev, Vergilər Nazirliyində Mikhail Cabbarov, o vaxtı nazir olan vaxtı, yenə bu gələni gətirib özünün yanına 2017-ci ildə o zaman özünə müşavir vəzifəsinə təyin edibdir Elnur Əliyevi. İxtisasca hüquqşünasdır Elnur Əliyev, haqqında dövrü mətbuatda yayılan xəbərlərdə göstərilib ki, Mikhail Cabbarovun yaxın qohumu xalası oğludur və kassiridir. Yəni ki, bütün o nazirliklərdə qoruq idarəsində, vergilər nazirinə, təhsil nazirinə, sürülənə-sürülənə gələn Mikhail Cabbarov özünlə bərabər sülətdiribdir məhz bu Elnur Əliyevi indi özünə birinci müavin təyin edir. Harada? Məhz İqtisadiyyat Nazirliyində. Qara kassası adlandırılır Elnur Əliyev, Mikhail Cabbarov. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.